Müdafiye Naziri General Polkovnik Zakir Həsənovun təsdiq etdiyi tədbirlər planına əsasən silahlı qüvvələrdə keçirilən hərbi vətənpərvərlik həftəsi çərçivəsində Murovdağ şəhidlərinin xatirəsinə uca adlan abidənin açılışı olub. Mərasimdə övladları Kəlbəcər və Murovdağ uğrunda döyüşlərdə həlak olan Qarlı və Şaxtalı sərt aşırımlarda şəhidlik zirvəsinə ucalan qəhrəman vətən övladlarının valideynləri, müharibə veteranları, ictimaiyyət nümayəndələri və hərbiçilər iştirak edib. Mərasimi Müdafiə Nazirliyinin Mənəvi Psixoloji Hazırlıq və İctimaiyyət Əlaqələr İdarəsinin rəis müavini Polkovnik Abdullah Qurbani açaraq qeyd edib ki, Ulu Öndər Heydər Əliyev Azərbaycanın ərazi bütövlüyü və müstəqilliyi uğrunda canlarından keçən oğul və qızlarımızın xatirəsini həmişə əziz tutur, onların xatirələrinin əbədiləşdirilməsinə böyük önəm verirdi. Prezident İlham Əliyev də bu ənənəni uğurla davam etdirir və şəhid ailələri dövlətimizin başçısının daim diqqət mərkəzindədir. Daha sonra Murovdağ döyüşçülərinin şərəfinə uca adlan xatirə abidəsinin açılışı olub. Çıxış edənlər bu nəcib təşəbbüsə görə Müdafiə Nazirliyinin rəhbərliyinə və təşkilatçılara minnətdarlıqlarını bildiriblər. Tədbirdə Silahlı Qüvvələrin Mahnı və Rəqs Ansamblinin iştirakı ilə Murovdağ döyüşçülərinə və şəhidlərinə ithaf olunan Ana Murovdağdan Gəlirəm adlı ədəbi bədii kompozisiya təqdim edilib. Hərbi vətənpərvərlik həftəsi davam edir. Sevinç İskəndərova, Elmin Laçınov, Azərtac.